Crystal Holies. Kristal zalı möhtəşəmdir, amma mən Bakı haqda danışmaq istərdim. Bakı möcüzəvi şəhərdir. Burada sadəcə 2 gün olmağıma baxmayaraq özümü çox xoşbəxt hiss edirəm. Bu şəhər məni çox ilhamlandırır. Mən şəhərin çox yerlərini görmək, onun gözəllikləri ilə tanış olmaq istəyirəm. Burada insanlar çox qayğıkeş və qonaqpərvərdir. Özümü Lav Makedoniyadakı kimi hiss edirəm. Bilirsiniz, bizdə də insanlar belə qonaqpərvərdir və qonaqları böyük sevgi ilə qarşılayırıq. Mən eyni şeyi burada da hiss edirəm və burada olmağımdan çox məmnunam. Mən bura böyük arzu ilə gəlmişəm və burada olduğu müddətdə hər şeydən zövq almaq istəyirəm. Mən Azərbaycan dilini öyrənəcəm, bəlkə o zaman sizinlə ünsiyyət qurmaq daha rahat olar. To speak with you. I spoke with your colleagues in Amsterdam. Əməkdaşlarınızla Amsterdamda sizin musiqiniz haqqında məlumat almaq üçün söhbət etdim. Ümumiyyətlə qədim mahnılarla, başqa millətlərin mədəniyyəti ilə çox maraqlanıram və sizin Sarı Gəlin mahnısını çox bəyəndim. Bu mahnını ifa edən bir çox müğənniləri tanımaq istədim və ifalar məni valeh etdi. Onun məndə yaratdığı hisslər və valeh edici musiqi məni onu öyrənməyə vadar etdi. Çox ümid edirəm ki, bir neçə günə Sarı Gəlini mənim ifamda da eşidə biləcəksiniz. Sözlərini tam xatırlamıram, amma söz verirəm ki, sabah mənim ifamda bu mahnıya qulaq asa biləcəksiniz. Tomorrow. I sing tomorrow for you, okay? My message for you is sizə demək istədiklərim odur ki, həmişə üzünüzdə və gözlərinizdə təbəssüm olsun. Özünüz olmağa çalışın, mədəniyyətinizi, adətlərinizi unutmayın. Çünki bu olduqca önəmli məqamdır. Sizi sevirəm. Çox sağ olun. Most beautiful moment from all. Love you. Kalyo.